Ölkəmizin əsas tərəvəzçilik rayonlarından olan Xaçmazda pomidor əkini əsasən mayın əvvəllərində aparılır. İstixana şəraitində yetişdirilən pomidor şitillərinin kütləvi sahələrə köçürülməsinə yaxın günlərdə başlanacaq. Fermerlər əkini bir həftə ərzində başa vurmaq niyyətindədirlər. Gecəkən də şitil məhsul vermir. İstilər düşür, şitili qoymur pöhrənləsin, yəni qol budaq açın. Əsas pomidor qol budağda olur da. Qolbudağında onu. Ona görə məhsul, yaxşı məhsul götürmək üçün onu mayın uzağı 20-sən əkib qutarmaq lazımdır. Onda yaxşı məhsul verir. Rayonun Qobuqırağı kəndində pomidor şitilinin əsasən titan və krasnodar növləri əkilir. Tərəvəzin bu növləri dözümlülüyü, görünüşü və dadı ilə fərqlənir. Əsasən bizdə pomidorun iki növ əkilir. Krasnodar, titan. Çox titan şitilinin üstünlüyü verir, əkməyinə görə ki, ondan davamlılığı keyfiyyətli olur, həm bolana çox istifadə olunur. Krasnodar sortundan süfrəsin, salatlı pomidor kimi istifadə edirlər. Əsasən satışa titan sortu əkirlər. Bu il Xaçmazda 3600 hektar sahədə tərəvəz əkiləcək. Bunun 2200 hektarını pomidor sahələri təşkil edir. Ötən il 2082 hektar pomidor sahəsindən 53486 ton məhsul toplanıb. Elmar Əbülfətoğlu, Məhərrəm Feyzullayev, Xaçmaz.